bir dakika. Yok, uşaqlar olmadı da kitabla belə rəftar eləmək olmaz. Kitab bizim həyatımızın mənasıdır. Hər kitabın öz yeri var. Bak məsələn, bir dakika uşaqlar, bak. Böyük qazanın altına böyük kitab qoymaq lazımdır. Görürsün, ortabab qazanın altında dədə qurban. Bak, olmalıdır ortabab kitab tavanın altında. Nə böyük kitab olmalı, nə kiçik kitab. Çünki onda süfrənin yaraşılığı nə olar? Pozular. Süfrənin yaraşığı pozulmasın deyə onun öz ölçüsündə qoymaq lazımdır. Bu isə şairin ilk kitabıdır. Bunun üstünə ağır şey qoymaq olmaz. Bunun yeri haradır? Bunun yeri, bəli. Bunu qoymaq lazımdır hara? Şairinin altına. Hər kitabın öz yeri var. Kitabdan səmərəli istifadə edir. Çünki o süfrəmizin bəzəyidir.